Salam, hər vaxtınız xeyir olsun. İndi axşamdır, Saran yatırtmışam, saat 10-a qalıbdı. Gəldim südü bişirim, süd var idi. Dedim Saran yatırım ki, rahat bişirim. Südü də bişirəndə məcbur yanında durmaq lazımdır. Ayrıla bilmirəm yanından, ucu belə daşımaq üzrədir. Ona görə məcbur yanında dururam. Çünki bir dənə belə başqa bir iş gördümsə, başım qarışır, süd daşır. Ona görə məcbur yanında dururam həmişə südün. Ona görə Saran yatırandan sonra elədim ki, rahat. Sonra Saraya başım qarışır. Yadımdan çıxır süd. Burada da uşaqlara dedim, məktəbə yeməklərini hazır eləyim. İndidən eləyirəm ki, səhər bir də görürsünüz, yatıb qalıram, gec dururam. Tələsik olmasın. Ona görə indidən dedim yeməklərini, məktəb yeməklərini hazır eləyim, qoyum. Saraya da qoyuram bağçaya nəsə. Çünki qabaq qoyurdum ki, ağlamasın. İndi artıq bağçayı öyrənib, amma yenə də qoyuram ki, birdən orada soram, birdən yadına düşər ki, mama mənə heç nə qoymayıb, ağlayar. Ona görə Saraya da qoyuram nəsə. Saraya biraz artıq qoyacağım, çünki orada uşaqlar hamısına da verə bilsinlər müəllimələri. Biz eləcə Sara yeməsində uşaqların hamısına verə bilsinlər. Qızlara 4 dənə bəsdir. Biraz da bundan qoyacağım. Bu da bütün uşaqların ən sevimli peçeniye deyirəm, kreker deyirlər də buna. Ən sevimlilərdir. Bütün uşaqlar bunu sevirlər. Bilmirəm niyə. Mən düzün deyim, heç sevmirəm bunu. Amma bütün uşaqlar ən sevdikləridir bu. Südə də baxım hərdən. Yoxsa daşar yenə. Sonra qazın üstünü təmizləmək var. Yeni təmizləmişəm. Çayniki də qoydum ki, isinsin. Bir çay da içim. Uşaqlar yatmışkən rahat, sakitcə çay içim. Havaya baxın necədir. Hələ lap dumandır. Heç kamerada bu qədər düşmür də. Çox duman olduğu. Neçə gündür necə gözəl hava idi. Gün artıq yeni bir gündür. Sabahınız xeyir olsun. Heç yəni ki demək olmazdı ki belə bir hava olacaq. Neçə gün idi necə isti idisə adam qol gödəkdə çıxmaq istəyirdi çölə. Amma indi havaya baxın necə soyuqdur. Hələ ki belə olacaqdı. Baxmışam hava proqnozunda. Belə qızlar da getdilər məktəbə, indi mən də gedim Saranı oyadım. Bağçaya hazırlaşaq inşallah. Sizdən bir məsləhət istəyirəm. Bəlkə kimsə bilir bu gülləri necə saxlamaq olar. Bizdə çox tez solurlar. Baxın buradan ucu solur. Bax bu ucu solubdu. Amma 2 gündür də almışıq. İstəyirəm heç olmasa bir həftə qalsalar yaxşı olar. Bunu bəlkə kimsə bilir necə saxlamaq. Yoldaşım deyir bunu havada qoymaq lazımdır. Deyirəm çöldə satanlarda çox qalır da. Deyir havada olurdu. Ona görə havada qoymaq lazımdır. Mən də bunu almışam ki evdə qoyum da stolun üstünə mi, nəsə bax burada mətbəx mebelində qoyuram. Gözümüzün qabağında olsun da qəşəng görsənsin. Da çölə qoyacamsa mən bunu nəyə alıram onda? Sizdən də bir məsləhət istəyərdim ki bunu bəlkə çox suluyuram, bəlkə gec-gec sulamaq lazımdır. Necə eləmək olar ki bu gec solsun? Sara da yuxudan oyatdım. Bugün şükür yaxşı durdu. Çox vaxt durmaq istəmir. Gəlir, başlayır ağlamağa.
Yemək verirəm istəmir, çay verirəm istəmir. İndi hələ ki sakit oturub stolda. Ona görə Saranın da çayını vereyim. Sara oje şokolad qabını qabağına çəkdi. Yadımdan çıxdı, onu stolun üstündən götürüm. Qızlar da səhər içdilər çay. Bu qədər qaldı. Sara da oje ondan götürüb içir. Sarada bir adət var. Nə oldu? Hamısını belə bir-bir böyrünə düzür. Nə oldu da yeməkdir, oyuncaqdır, nədir? Hər şeyi belə böyr-böyrə düzür. Yemək yeyəndə də stakanıdır, qabıdır, vilkasıdır, qaşığıdır. Hamısını belə böyr-böyrə düzür. İndi görüm onun başını qatıb necə götürə bilirəm. Bu şokoladları bunun əlindən alım ki, çox yeməsin. Uşaqların üçü də, qızların üçü də sevirlər. Şirniyyatdır, konfetdir, şokoladdır. Elə insanlar var sevmir. Sara hazırdır. Özünə oyuncaq seçir. Bu dəfə də bu oyuncağı seçdi. Hər dəfə bir oyuncaqla gedir. Bayaq sizə çəkdiyim havaya baxın. İndiki havaya baxın. Bayaq duman, çiskin, soyuq. İndiki havaya baxın. Necə gün çıxıbdı. Hava məni allatdı. Mən pastel yumaq istəyirdim. Dedim ki, hava belədirsə qoy yumuyum. Hara sərəcəm. Plastinalar var idi. Amma indi görürsünüz necə gözəl havadır. Sadəcə mən də ucu gedirəm deyə işə, ona görə eləyə bilmədim. Salam, xoş gördük hamınızı. Bu günləri Mələkəmin ad günüdür. Tortu gətirmişik, amma Saraya görə burada gizlətmişik. Çünki birazdan Sara gələcək bağçadan. Deyəcək ki, kəsin tortu, ona görə məcbur burada gizlətmişik bu otaqda. Bu otağa çünki keçmir Sara, ona görə. Bir də belə bugün çərşənbə olduğu üçün su çərşənbəsidir. Hamınızı təbrik eləyirəm çərşənbənizi. Neçə belə gözəl çərşənbələr, bayramlar keçirəsiniz. Ailənizlə, sevdiklərinizlə birgə inşallah. Belə yumurtalar boyadım 3 dənə. Qızların hərəsinə 1 dənə yumurta boyadım. Səməni, bir də bu gülü qoymuşam. Hələ ki bu çərşənbə belə olacaq. Çünki hələ ki qoz fındıq belə şeylər almamışıq deyə. Bu padnos da elə belə əsl bayram, Novruz bayramı üçündür. Ona görə bunu da belə qoydum ki, stolun üstünə qoyaram, maraqlı olsun uşaqlar üçün də. Bunu da Saraya görə gizlətmişik ki, Sara görməsin. Görən kimi yumurtaları götürüb qıracaq. Ona görə burada gizlətmişik. Ki, inşallah yeməkdən sonra çıxardım hamısını. Yumurtaları da döyüşdürsünlər, tortu da kəssinlər inşallah. тебе сейчас будет фиолетовый. Sorry, не помочь.
yaptım.